Prezident İlham Əliyev Elbrus Sayevin Naxçıvan Dövlət Universitetinin rektor təyin edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Elbrus Salih oğlu Sayev Naxçıvan Dövlət Universitetinin rektor təyin edilib. Dövlət başçısının başqa bir sərəncamı ilə Salih Heydaroğlu Məhrəmov Naxçıvan Dövlət Universitetinin rektor vəzifəsindən azad edilib. Bundan başqa, Prezidentin sərəncamı ilə Elbrus Salih oğlu Sayev Naxçıvan Müəllimlər İnstitutunun rektoru vəzifəsindən azad olunub.